İyunun 24-də Yevgeni Prigojinə rəhbərlik etdiyi Wagner'in üsyan qaldırdığı gün Rusiya prezidenti Vladimir Putin Moskvanı tərk edərək ən yaxın dostu oligarx Yuri Kovalçuk'un yaxtasında dincəlib. Türkistan az xəbər verir ki, bu barədə Rusiyalı jurnalist Mikhail Zigarin New York Times üçün qələmə aldığı məqalədə bildirib. Qeyd olunub ki, Sankt-Peterburqda məzunların qırmızı yelkənlər bayramını izləyən Putin yaxtada Neva çayı boyunca üzüb, ateş və şanlığı seyr edib. Ukraynanın hərbi eksperti, Ukrayna silahlı qüvvələrinin ehtiyatı olan polkovniki Oleg Jidanov deyib ki, Rusiya prezidenti Vladimir Putinin bu müharibədə iki təslim olmaq variantı var. Birinci variant Kremlin rəhbərinin qoşunlarının müstəqil sürətdə Ukrayna ərazilərindən çıxarılması qərarıdır. İkinci variant Ukrayna silahlı qüvvələrinin müharibədə Ukraynanın beynəlxalq birlik tərəfindən tanınan sərhədlərinə çıxışı ilə uğur qazanmasının nəticəsi olacaq.